Ermənistana məxsus növbəti taktiki pilotsuz uçuş aparatı məhv edilib. Müdafiə Nazirliyindən verilən məlumata görə, iyulun 29 axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri taktiki pilotsuz uçuş aparatı vasitəsilə Ermənistan-Azərbaycan dövlət sərhəddinin Tovuz rayonu istiqamətindəki mövqelərimiz üzərində kəşfiyyat uçuşları keçirməyə cəhd göstərib. Hava hücumundan müdafiə bölmələri tərəfindən düşmənin növbəti pilotsuz uçuş aparatı dərhal aşkar olunaraq məhv edilib.